Hər vaxtınız xeyir olsun dəyərli izləyicilər. Bu gün sizə riyaziyyat iş dəftərindən səhifə 70 və 71-in izahını verəcəm. Tapşırıq nömrə 21. Cədvəldə üç mağazada gün ərzində bəzi tərəvəzlərdən neçə kiloqram satıldığı qeyd olunub. Verilən məlumatlara əsasən sualları cavablandır. 1-ci sütunda mağazaların sırası verilib. 1-ci, 2-ci və 3-cü mağaza. Cədvəldə gün ərzində 3 mağazada neçə kiloqram kartof, soğan, kök və kələm satıldığı haqqında məlumatlar toplanıb. İndi biz də bunlara uyğun tapşırıqları yerinə yetirək. Verilən tapşırıqların hər biri bu cədvələ əsasən olacaq. Baxaq. A bəndi. 1-ci mağazada cəmi neçə kiloqram tərəvəz satıldı? Bax gördüyümüz bu hissədə, bu sətirdə 1-ci mağazada satılan Kərəvəzlər haqqında məlumat verilib. Biz bu suala cavab vermək üçün birinci mağazanın qarşısında olan ədədləri toplamaq lazımdır. 14 + 12 + 16 + 8 = Toplananların yerini dəyişəndə cəm dəyişmir. Ona görə də daha asan olsun deyə 14-lə 16-nı toplayaq. 14-lə 16-nı toplayanda edəcək 30. 8 ilə də 12-ni toplasaq, eləcə 20. Bunları da toplasaq, bərabər olacaq 50. Deməli, birinci mağazada neçə kiloqram tərəvəz satıldı? 50 kiloqram. İ-bəndinə baxaq. İkinci mağazada birinci mağazadan nə qədər çox kartof satıldı? Baxaq. İkinci mağazada neçə kiloqram kartof satılıb? 42 kiloqram. Birinci mağazada neçə kiloqram satıldı? 14 kiloqram. O zaman bunların arasındakı fərqi tapmaq üçün 42-dən 14-ü çıxacağıq. Bərabər. 12-dən 4 8. 3-dən 1 2. Cavab olacaq 28 kiloqram. Deməli ikinci mağazada birinci mağazadan 28 kiloqram çox kartof satıldı. C bəndi. Üç mağazada cəmi neçə kiloqram kök satıldı? Bu suala cavab vermək üçün kökün sütununda olan bütün ədədləri toplamalıyıq. 16 + 20 + 12 = 16-nın üstünə 20, 36, 36-nın üstünə də 12, 48. Deməli 3 mağazada cəmi 48 kq kök satıldı. Dəvəndənə baxaq. Neçə kiloqram kök satıldığını piktogram və diaqramda təsvir et. Əvvəl gəlin piktogramı həll edək. Piktogramın şərtlərinə əsasən bir dənə kök şəkli 4 kiloqram kökə bərabərdir. İndi isə həll edək. Birinci mağazada neçə kiloqram kök satılmışdı? Birinci mağazada 16 kiloqram. O zaman biz 16-nı böləcəyik 4-ə. Niyə 4-ə bölürük? Bax bu 4-ə bölürük. Çünki bir şəkil 4 kiloqram deməkdir. Bərabərdir 4. Deməli biz birinci mağazanın qarşısında 4 dənə kök şəkil çəkməliyik. 1 2 3 4. İkinci mağazanı tapaq. İkinci mağazada neçə kiloqram kök satıldı? 20 kiloqram. O zaman biz 20-ni böləcəyik 4-ə bərabərdir 5. Deməli ikinci mağazanın qarşısında 5 kök şəkil çəkməliyik. 1 2 3 4 və 5. 3-cü mağaziyə baxaq. Neçə kiloqram kök satılıb? 12 kq. O zaman biz 12-ni böləcəyik 4-ə. Bərabər olacaq 3. 3-cü mağazada qarşısında 3 kök çəkəcəyik. Bu bizim piktogramımız. İndi isə neçə kiloqram kök satıldığını diaqramda göstərək. 1-ci mağazada neçə kiloqram kök satılmışdı? 16 kq. O zaman biz xanamızı 16-ya qədər rəngləyəcəyik. İkinci mağazadan neçə kiloqram kök satılmışdı? 20 kiloqram. Xanamızı 20-yə qədər rəngləyəcəyik. 3-cü mağazada da isə 12 kiloqram kök satılmışdı. Biz də 12-yə qədər rəngləyəcəyik. Bu da bizim diaqramımız. E bəndinə baxaq. 3-cü mağazada hansı tərəvəzdə neçə kiloqram satıldığını diaqramda təsvir edir. Baxaq. 3-cü mağazaya baxaq. Kartof neçə kiloqram satılmışdı üçüncü mağazada? 26 kiloqram. O zaman kartofun xanasını 26-ya qədər rəngləyəcəyik. Soğan neçə kiloqram satılmışdı? 18 kiloqram. O zaman soğanın qarısındakı xanaları 18-ə qədər rəngləyəcəyik. Kök neçə kiloqram satılmışdı? 12 kiloqram. 12-yə qədər rəngləyəcəyik. Kələm necə 2 kq satılmışdı? 6 kq. O zaman biz kələmin qarısındakı xanaları 6-ya qədər rəngləyəcəyik. Feyr tapşırığına baxaq. 3 mağazadan hər birində neçə kq kartof satıldığını diaqramda təsvir et. Baxaq, birinci mağazadan neçə kq kartof satıldı? 14 kq. Ona görə də 14-ə qədər rəngləyəcəyik. İkinci mağazadan neçə kiloqram kartof satılmışdı? 42 kiloqram. O zaman biz 42-yə qədər rəngləyəcəyik. Üçüncü mağazadan neçə kiloqram kartof satılmışdı? 26 kiloqram. O zaman biz xanalarımızı 26-ya qədər rəngləyəcəyik. Fikr tapşırığının həlli də bitdi. Cədvəl, piktogram və diaqramlara əsasən müxtəlif suallar yaz. Biz də müxtəlif suallar yazaq. Tapşırıq 4-də bizdən nə tələb olunur? cədvələ, piktograma və diaqrama əsasən suallar tərtib et. 1-ci sual cədvələ uyğundur. Hər üç mağazadan satılan kartofların kütləsi 4 vahid çox olsaydı, cədvəl necə dəyişərdi? Bizdən hərlini soruşmur, ancaq sual tərtib edir, ona görə ancaq sualları yazdıq. 2-ci sual. 1/√6 kq olsaydı, piktogram necə olardı? 3-cü sual. 3-cü mağazada 2 dəfə çox kələm satılsaydı, diaqram necə çəkilərdi? Suallarımızı da tərtib etdik. Sualların sayını artırmaq olar, ancaq verilən yerə əsasən 3 sual bəs edər. Əziz izləyicilər, bununla da 2-ci sinif riyaziyyat iş dəftərinin 2-ci hissəsindəki tapşırıqların izahı bitdi. Sağ olun, gələn izləyicilərdə görüşənədək.